Sərhədlərimizin yaxınlığında keçirilən hərbi təlimlər bu çox təəccüblü bir məsələdir. Çünki 30 illik müstəqillik dövründə belə hadisələr olmamışdı. İlk növbədə deməliyəm ki, hər bir ölkə öz ərazisində istədiyi hərbi təlimi keçirə bilər. Bu onun suveren hüququdur. Söz ola bilməz. Kanal 13 xəbər verir ki, bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Türkiyənin Anadolu Agentliyinə müsahibəsində deyib. Ancaq eyni zamanda bunu zaman kəsiyində analiz edərkən görürük ki, bu heç vaxt olmamışdı. Nə üçün məsindi? Nə üçün bizim sərhədlərimizdə? Bu sualları mən yox, Azərbaycan cəmiyyəti verir. Bu sualı dünya azərbaycanlıları verir. Bir sual verilir ki, nə üçün işğal dövründə o bölgədə təlim keçirilmirdi? Ermənilər Cəbrayılda, Zəngilanda, Füzulidə oturduğu dövrdə nə üçün təlimlər keçirilmirdi? Nə üçün biz bu torpaqları azad edəndən sonra 30 illik əsarətə və işğala son qoyulandan sonra bu keçirilir? Bu suallar legitim suallardır. Əlbəttə biz istəyirik ki, bölgədə uzun müddətli əməkdaşlığa xələl gətirəcək heç bir hal olmasın. Bir də demək istəyirəm ki, Azərbaycan burada özünün çox məsuliyyətli aparır və təmkinlə davranır. Ümid edirik ki, bizim legitim addımlarımıza emosional reaksiya yəqin ki, müvəqqəti xarakter daşıyır deyə Prezident vurğulayıb.